görməmişik. Mən bu yaşa görə mən qoz heç görməmişəm. Ancaq odun, odun doşmur. Azubliyə gətiririk. Görürsən, azubliyə götürürəm. Doşmuşam, buğur da gətirmişəm. Biz həmişə çətinliklə yaşamışıq burada, həmişə. Bu pilələ çıxmamış. Mən bir nəyə çaladım, çatdırırım. Mən onu deyirəm, pilə çıxmamış. Bunu da verə bilmirlər. 30 ildir, 30 ildir bunu da bizə verə bilmirlər. 200-300 manat uzuna veririk biz. Oradan gətirək bunu. Amma fecirlər, kimlərin pulları İngiltərədə çürür orada. Nə İngiltərə xalqı acından ölürdü, Azərbaycanın pulu daşırlar ora, bizə də versinlər də, bir qəpikdən quruşda. Bizə insan, insan kimi yaşamaq istəyir. Məsələr, eləki olur, məsələr, nesiyə getirir, gəlib, edəsi məsələn uşağı xəsəllənir, ya evli xəsəllənir, ya bir problem çıxır, gəlir deyir ki, çatara bilmədi. Adam, o məni yerlidir de axı. Mümkün olmur. Mən də deyirəm, verəcəksən. O verəcəksən belə bu formada gedir. Adam var, məsələn, pulu yoxdur, məcburum, yeyintidir. Eləki var, 2 il ilə pulu ödəyə bilmir. Təxminən dəftərdə burada var 400-500 adam. Hər ay 100, 120, 200. Eləki var 500. Bu belə çətinliyi var burada. Mənim 69 yaşım var, 4-5 uşağım var da, bunların heç biri bu sosial yardımı ala bilmədilər. Nə qədər əyləşdim, indiyə kimi heç kim, heç bir dənə uşaq da onu ala bilmədi. Bu uşaq pulu da vermir bu hükümət, bilmirəm nəyi. Bir dənə Sahil babayı veriblər, bizə də dedilər ki, bir pensionersən, sənin pensiyan ola, artım olar, nə bilim, 20%, 40%, 15%, 16%. Axırda dünə buna 2 gün qabaq getdim, pensiyanı aldım. Baxıram, mənim üçün artım nə qədər olub? 8 manat aya. Adam var 5-7 nəfərdir, heç bir yerdə işləmir, bir kəbiyi də ala bilmir. Nə ilə 40 manat versin, bir kisə onu olsun. Bura kənd yeridir, bura 2 manat da bunu gətirməyi. Bir dəfə bir nəfər də getsin yerə 5 manat maaşı, kirəsi versin. Buradan ora, bedib gəlmək 10 manat, 41 manat da orada. Beş nəfər idi indi bu dəqiqə, ailə üzü. İndiyə zaman dövlətdən 1 manat da pul olmamışam. Nə ilə yaşayıram, nə ilə? İlon məndən yaxşı yaşayır. İlon hətta bir turpaq yeri dolanır. Bəs mən nə ilə dolanam? Uğurlu gəlir. İndiyəcə niyə mənim uğuruma 1 manat pul vermir? Getdi Qarabağda döyüşdü, gəldi. O da oğlan var, onu aparırlar əskərliyə. Bu çöz, nimi də... Bu, avam vutamını, gördüm vutamını. Ya, bu var o. Bu əskərliyə heç yaralı deyirdi. Bunun başın yarısı yoxdur. O var eləyib, əl əskərdən qabaq. Onda nə istədi? Pul istədilər, pul, imkanı yox idi pul versin. Sonra dedi, bir dənə quyun gətirsən, imkanı yox idi, bir dənə o getdi əskərliyə. Lop, tartarda, yüksəldi. Əskərdən gəldi. Gəlib, götürdü, apardılar müharibəyə. İndi 2 dənə də uşağı var, atası da orada. Heç yerdə 1 manat pul olmur. Nə ilə yaşasın? Müharibəyə apara bildi. Hər axşam deyir ki, belə pul verir, belə elədik. Nə ilə bunun üçün bilmirəm. Dərman da adı Şəkət Dərmanı. Buradan da rəminə gedirəm, 30-40 manat məndən pul çıxır, yol pulu. Maşınız bizdə yoxdur, xüsusi maşınlardır. Onu da dərmanı oradan bura göndərir. Nənim, necə yaşayım mən? Ya mənim pensiyamı ver, ya məni öldür, gəsin. Pis gündəyəm, valla pis gündəyəm. Çox yaşasam 1-2 il. Mənim pensiya fondumda var da, zəhrim var, ondan ver də mənə. Ver mənə, qoyun yerində ondan, səndən istəmirəm, ay dövlət.